Təhsil və innovasiyaların yeni hubu Kutaisi Beynəlxalq Universitet layihəsi belə qiymətləndirildi. Karto Xeyriyyə Fondu bu layihəni 1 milyard avro ilə maliyyələşdirir. Riyaziyyat, kompüter elmləri və menecment bunlar universitet inşasının birinci mərhələsi başa çatdıqdan sonra 2020-ci ilin sentyabrında elan ediləcək 3 ingilis dilli təhsil proqramlardır. Universitet layihəsinin təqdimatında icraçı və qanunverici orqanlarla birlikdə fondun təsisçisi və yeganə donoru Bicna İvanişvili iştirak etdi. Lakin o təqdimatda sözlə çıxış etməyib. Bicna İvanişvili yaydığı bəyanatında şəxsi mövqeyi ilə danışdı. İstedad və imkanların gerçəkləşdiyi yer. Gürcüstan vətəndaşlarının böyük əksəriyyəti yaxşı bilir ki, təhsil bizim üçün hava və su qədər vacibdir. Yalnız təhsil gəncliyimizə vətənimizin o əzəmətli günlərini geri qaytarmaq üçün imkan yaradan silahdır. Bizim kimi bir ölkə üçün təhsil inkişaf strategiyasının əsaslandığı əsas resurs olmalıdır. 11 il əvvəl ailəm və mən Gürcüstanda müasir və gürcü texnologiyayla təchiz olunmuş təhsil müəssisəsinin yaradılması barədə düşünürdük. Bu müəssisə gürcü tədris və elm sahəsində dönüm nöqtəsi olmalı idi. 2012-ci ildə ictimai şəkildə gürcü cəmiyyətinə vəd etdim ki, Kutaisidə yeni bir universitet təsis edəcəkdim və bu şəhərə təhsil mərkəzi funksiyasını geri qaytaracaqdım. Bugün hər birimiz binanın inşasının birinci mərhələsinin başa çatmasına şahid oluruq. Artıq gələn ildən tələbələr buraya ilk addımlarını atacaqlar. Əlbəttə ki, bu vacibdir, amma bugün bizə hər hansı bir universitet deyil də, təhsil keyfiyyətinin beynəlxalq standartlara uyğun olduğu və beynəlxalq səviyyədə tanınacaq bir ali təhsil mərkəzi lazımdır. Məhz bu səbəbdən artıq bir neçə ildir ki, bu sahənin ən yaxşı mütəxəssisləri ilə birgə bu istiqamətdə çalışırıq və mühüm nəticələr də əldə etmişik. Deyə bilərəm ki, Kutaisidəki Beynəlxalq Universitetin idarəçilik sistemi, tədris istiqamətləri, tədqiqatçıları və lektorların seçilməsi prosesi Münhen Texnologiya Universitetinin idarəçilik sistemi ilə tam uyğun olacaq. Sözü gedən universitetlə Kutaisi Beynəlxalq Universiteti 2017-ci ildən etibarən əməkdaşlıq edir. Bununla yanaşı, Kutaisi Beynəlxalq Universiteti dünyanın tanınmış Yulix Tədqiqat Mərkəzi, Ahen Universiteti və Ren Universiteti ilə də sıx əməkdaşlıq edir. Cəmiyyətin də bildiyi üzrə, Kartu Fondu bir neçə ildir ki, Gürcüstanda Andrin sürətləndirici layihə üzərində işləyir və bu məqsədlə Tiblis və Kutaisidə müvafiq infrastrukturda da yaradır. Bu mürəkkəb, yüksək texnologiyalı bir layihədir. Müvəffəqiyyətlə həyata keçirilməsi müvafiq elm tədqiqatı bazası tələbidir. Bu isə infrastrukturla yanaşı müvafiq kadrların hazırlanmasına nəzərdə tutur. Ölkəmizin inkişafından danışdıqda biliyə əsaslanmış inkişaf ən sabit və ən önəmlisidir. Digər halda biz 21-ci əsrdə müxtəlif sahələrdə konkret ola bilmərik. Bizim gənclərimizə çətinlik çəkəcəklər. Buna görə də Kartuya, Bicinə İvanişviliyə bugün başlanılan hadisəyə görə təşəkkürlərimi bildirirəm. Kartu Fondunun sədri təqdimatda sözlə çıxış etdi. O, opponentlərin təsdiq etdikləri ərazidə tikinti işləri aparılmır iddiasını cavablandırdı. Nino Çxetiyani qeyd etdi ki, 153 hektardan 80 hektar endemik növlü bitkilərlə örtülü meşənin sahəsi dəyişilməz qalacaq. Opponentlərimiz bizi danlayırdılar ki, tikinti meydançasına heç bir şey baş vermir. Bir çox dəfə başa salmağa çalışdıq ki, yeni universitetin əsasının qoyulması kompleksli sxemdir və düzgün planlaşdırılmalıdır. Lakin deyildiyi kimi yatmayan şəxsi oyandırmaq qeyri-mümkündür. Binanın sahəsi 153 hektardır. Buradan 80 hektar endemik cinslər ilə örtülmüş meşədir. O, bizim qrup tərəfindən tamamilə saxlanılacaq. Bizim universitetin kampusu dünyada ən yaxşıl kampuslardan biri olacaq. Qurbağa analoqlarını belə deyirdilər, lakin gördüyünüz kimi burada real layihə var. Tikinti intensiv rejimdədir. Siz həmçinin Yulix Universiteti ilə imzalanmış əməkdaşlıq müqaviləsini belə gördünüz. Layihənin birinci mərhələsində 3 təhsil binası, 3 tələbə yaşayış binası, professor və müəllimlər üçün yaşayış binası və mərkəzi kitabxana tikiləcək. Bina 7000 tələbə üçün nəzərdə tutulur. Universitetə addım-addım magistratura və doktorantura proqramları da artırılacaq. İxtisas spektri də genişlənəcək. 2021-2022-ci illərdə universitetə təbiətşünaslıq elmləri, 2022-2023-cü illərdə mühəndislik elmləri və təhsil əlavə ediləcək. Lakin 2023-2024-cü illərdə universitet gənclərə humanitar elmləri və tibbi öyrənmək imkanını verəcək. Universitetin rektorunun sözlərinə görə akademik proqramlar Almancanın analoqu olacaq. Layihənin müəllifləri deyirlər ki, universitet nəticədə 6000 tələbə qəbul edə biləcək. Plana görə 153 hektar ərazidə yerləşən universitet kompleksində daha 2 tədris binası, Adron sürətləndirici mərkəz və şəxsi universitet klinikası olacaq.
Universitetin inkişafının strateji planı beynəlxalq əməkdaşlığa əsaslanır. Dünyanın öndə gedən araşdırma mərkəzləri universitetlərlə əməkdaşlığa əsaslanır. Universitetdəki bakalavr, magistr, doktorluq proqramları, onlar arasında həmçinin keyfiyyət, birgə rəhbərlik proqramları da məhz bu əməkdaşlıqların nəticəsi olmalıdır. Universitet beynəlxalq elmlər araşdırması əməkdaşlığına imkan yaradacaq. Layihə müəlliflərinin dediyinə görə Kutaisi Beynəlxalq Universiteti akademik işçiləri ilə yanaşı texniki və maddi baza ilə fərqlənəcək. Münhen Texniki Universiteti ilə əməkdaşlıq nəticəsində Gürcü professorları ilə birlikdə dünyanın aparıcı universitetlərinin professorları da mühazirələr oxuyacaqlar. Onlar mühazirələri Almaniyadan, o cümlədən Avropanın müxtəlif ölkələrindən, Amerika Birləşmiş Ştatlarından və Yaponiyadan oxuyacaqlar və mühazirə zamanı Gürcüstanda ilk dəfə onlayn metoddan istifadə edəcəklər. Dünyada tanınan universitet kimi Münhen Texniki Universitetlə proqramlar artıq hazırlandı və 2020-ci ildə kompleks artıq açılacaq. Gürcüstanda həqiqətən unikal layihə fəaliyyətə başlayır və o Gürcüstana imkan verəcək ki, regionda təhsil mərkəzlərindən biri olaraq aktiv olsun. Burada beynəlxalq akademik əməkdaşlığın gələcəyi yaranır və bu xüsusi bir hadisədir. İlk növbədə Bidina İvanişvili və Kartu fonduna təşəkkür etmək istəyirəm. Bu çox yaxşı, unikal bir davranışdır ki, miqyası ilə dünyada çox nadirdir. Cənab Bidina, siz qərar verdiniz ki, sizin partnyorunuz məhz Münhen Universitet olsun. Ümidvaram ki, bu qərarınızı doğruldacağıq. Bütün resurslarımızla çalışırıq ki, Kutaisi Texnoloji Universitetinə dəstək olaq və o, inanıram ki, uğurlu olacaq. Kartu fondu artıq bir neçə ildir ki, Gürcüstanda Adron sürətləndirici layihə üzərində də çalışır. Bu məqsədlə Kutaisi ilə birlikdə müvafiq infrastruktur Tbilisidə də olacaq. Təhsil və elm şəhər layihəsi çərçivəsində Diqomidə müasir laboratoriyalarla təchiz olunmuş təbiət elmləri institutlar çoxluğu olacaq. Fonddan verilən məlumata görə, fondun məqsədi müvafiq kadrların hazırlaması olacaq. Tbilisidə konkret olaraq Diqomi şəhərindəki mövcud mərkəzdə müasir laboratoriyalarda təchiz olunmuş ən müasir təbiət elmləri institutunun klasteri quraşdırılır. Hər iki mərkəzin məqsədi müvafiq kadrları hazırlamağa və gürcü alimlərinin yeni nəslini yetişdirməyə xidmət edir. Layihənin həyata keçirilməsinin ikinci mərhələsində böyük sürətləndirici sinxrotron yaradılacaqdır. Sözü gedən gürcü elmini tamamilə yeni səviyyəyə daşıyacaq və ölkəmiz Avropa və dünyanın intellektual məkanının hissəsinə çevriləcək. Kutaisi Universitet kompleksi Avropa Birliyinin standartlarına uyğun Beynəlxalq Araşdırma Texnologiyaları Mərkəzi və Beynəlxalq Sağlamlıq Mərkəzini özündə birləşdirir. Bu baxımdan onun hazırda Gürcüstanda analoqu yoxdur və bu istiqamətdə atılan ilk addımdır. Xüsusilə vurğulamaq istəyirəm ki, Kutaisi Beynəlxalq Universitetində gürcü və xarici akademik personal işləyəcək. Akademik və inzibati işlər üzrə personalın seçim kriteriyumları ilə Münhen Texnologiya İnstitutunun tələbələrinə uyğun olacaq. Bir daha qeyd etmək istəyirəm ki, Kartu fondu universitet kompleksinin sahibi deyil də, özəl səhmdar olaraq qalacaq. Universitet heç kimsənin mülkiyyəti olmayacaq. O, dövlət universitetidir və bütün ölkənin mülkiyyətidir. 21-ci əsr elm və texnologiyaların sürətlə inkişaf etdiyi bir dövrdür. Dünya demək olar ki, hər gün və hər il dəyişir. Bunun əsası isə elm və təhsildir. Əcdadlarımız zəhmət və mübarizə ilə dövləti qurdular və bizə belə bir gözəl miras qoydular. Bugün Gürcüstan qarşısında əsas tapşırıq odur ki, dünyada gedən elm və texnologiya proseslərinə ayaq uydursun və bu proseslərdən geridə qalmasın. Biz istedadlı gənclərə sahibik. Onlara müvafiq şərait yaradılmalıdır ki, istedad və imkanlarını reallığa çevirsinlər. Məhz bu səbəblə biz Kutaisidə ultra müasir texnologiyalarla və infrastrukturla təchiz olunmuş universitet şəhərciyinin əsasını qoyuruq. Təhsil kompleksi texnologiyasının çiçəkləndiyi bir dövrdə ölkəmizi istiqamətləndirəcək. Bu layihədə kartu fondu özəl maliyyələşdiriləcək və təhsil infrastrukturu dövlət mülkiyyətinə veriləcək. Gürcüstan müstəqilliyini əldə etdikdən sonra Kutaisi Beynəlxalq Universiteti Gürcüstanda tikilən ilk gürcü universiteti olacaq.